Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın bugün olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 241 ünvanında avtomobil qəzası baş verib. Ford markalı avtomobillə Hyundai markalı mini maşını toquşub. Daha sonra Hyundai markalı mini maşını BMW markalı avtomobilə dəyib. Avtomobillərin hər üçü yararsız hala düşüb. Xəsarət alan Ford markalı yük avtomobilinin sürücüsü xəstəxanaya aparılıb. Hadisə Yasamal rayon polis idarəsi tərəfindən araşdırılır. İkisi de sürətli gəlirdi, o xan maşını sürən biraz sürəti var idi, o gəldi ağ maşına dəydi, o sizə dəyərlədi, saxlasın, o da getdi BMW'ye dəydi. Qəbələdə iki avtomobilin toquşması nəticəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ağdaş-Sarağan avtomobil yolunda Qəbələnin Savalan kəndi ərazisindən keçən hissəsində baş verib. Məlumata görə, Qəbələnin Bumkənd sakini Tərlan Eyyubov idarəetməni itirib və qarşıdan gələn Göyçay sakini Nəsib Yusifovun avtomobili ilə toquşub. Nəticədə Nəsib Yusifovun avtomobilində olan 57 yaşlı Vilayət Yusifova hadisə yerində dünyasını dəyişib. Müxtəlif dərəcəli bədən xəsarətləri alan digər sərnişinlər Qəbələ rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq hadisə zamanı Nəsib Yusifovun avtomobilində olan 2 yaşlı Dəniz Məmmədova və avtomobilin sürücüsü Nəsib Yusifov dünyasını dəyişib. Digər sərnişinlər Mehriban Məmmədova, İsmail Məmmədov və Xəyalə Bəkirovanın müalicəsi davam edir. Hadisə zamanı avtomobildə olan Fərhad Eyyubov və Tərlan Eyyubovun vəziyyəti isə stabildir. Faktla bağlı araşdırma aparılır. Davam edirik. Xatirə Qurbanova birinci qrup əlildir. Bir əli və bir ayağı işləmir. Ona hazırda bacısı baxır və buna görə də bacısı başqa heç yerdə işləyə bilmir. Ailənin istəyi Xatirə Qurbanovanın müalicəsini davam etdirmək. Əlillərə qulluq edən vətəndaşların aldıqları 50 manat müavinətdən əlavə ünvanlı sosial yardım almaqdır. Daha ətraflı sujetdə. 4 ildir insult xəstəsindən, xəstəliyinə əziyyət çəkirəm. Beynimə qan sızıb. İstəyirəm ki, əlim ayağım açılsın. Birinci qrup əlil olan Xatirə Qurbanovanın bir əli və bir ayağı işləmir. Özünü tək başına idarə edə bilmədiyindən onun həm əli, həm də ayağı bacısı Dilbər Qurbanovadır. Həkim deyib ki, bunu hər 3 aydan bir malıcı olunmalıdır da. Dövlətimiz sağ olsun, araba verib, gəcəli, xasa verib buna. Yəni, yardım edib, pensiyə kəsiblər, pensiyanə yemək istəmirəm, içmək istəmirəm. Bir dən bacıma kömək eləsinlər. Bu malıcəsini malıcı elətdirir. Dilbər Qurbanova bütün günü bacısına baxdığı üçün özü də bir işlə məşğul ola bilmir. Deyir ki, bacısı Xatirə səhhəti ilə bağlı 19 nömrəli şəhər poliklinikasında da həkim nəzarətində olub. Biz ona bildirdik ki, forma 27 göndəriş verək, stasionarda geniş müalicəsini və müayinəsini götürsün. Lakin bacısı xəstəxanada stasionar şəraitdə müalicədən imtina etdi və əsas olaraq da onu göstərdi ki, hal-hazırda COVID xəstəliklərinin sayı daha çox artıb, biz onu xəstəxanaya yerləşdirməkdən imtina edirik. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən isə bildirdilər ki, indiyə kimi Qurbanova bacıları onlara müraciət etməyib. Xatirə Qurbanova müvafiq sənədlərlə yaşayış yeri üzrə tibbi sosial ekspert komissiyasına müraciət etsin. Orada hansı rehabilitasiya mərkəzində müalicə almaq istəyirsə, bərpa müalicəsinə cəlb olunmaq istəyirsə, bununla bağlı rəsmi qaydada müraciət etsin. Qurbanova bacılarının əlillərə qulluq edən vətəndaşların aldıqları 50 manat müavinətdən əlavə ünvanlı sosial yardım istəyinə gəlincə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə bu mümkün olan məsələdir. Qurbanova Dilbər Salman qızı da bu il aprelin ikisində ünvanlı sosial yardım üçün müraciət edərkən son 12 aya aid gəlirlərini olduğu kimi göstərməyib. Bu uyğunsuzluq elektron sistem tərəfindən aşkar edilib və ona yardım təyin olunmasından imtina verilib. Lakin ötən həftə Dilbər Qurbanova ünvanlı sosial yardımla bağlı yenidən elektron qaydada müraciət edib. Əgər o, əvvəlki müraciətində aşkar olunan uyğunsuzluğu aradan qaldırmış olduğu təqdirdə ailənin ünvanlı dövlət sosial yardım almaq hüququnun yaranıb yaranmamasına bir daha baxılacaq. Odur ki, Qurbanova bacılarına müraciətləri ünvanlarına və tələb olunan qaydada etmək qalır. Xanlar Mehdiyev, Xuraman Əzizova, Səfər Nəzirov, İTV Xəbər.
Belə, xəbərimiz vardan bu saatda bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun Aydın, söz sizdədir. Təşəkkürlər.